Salam, hər vaxtınız xeyir olsun. MHM Test Bankından olan mövzulararası əlaqənin suallarına baxacağıq və bu sualların izahını mən hissə-hissə kanala yerləşdirəcəm. Mütləq şəkildə e, davamında izləyərsiniz. Nə sualınız olsa, ümumiyyətlə şərh bölməsinə yazmağı unutmayın. Həmçinin Instagramdan da məni izləyə bilərsiniz. Orada da mən izahlar mütəmadi olaraq paylaşıram. Gəlin vaxt itirməyək. Neçə cümlədə kvadrat işarəsinin yerinə durğu işarəsi olan nöqtə qoyula bilər və ya qoyulmalıdır. Həsən məni görüb dedi, kəndə tərəfmi gedirsən? Baxın, nöqtə heç vaxt dırnağın içərisində ola bilməz. Dırnaqdan sonra olmalıdır. Demək olsa bir də olmayacaq. Üstəlik mi də bilirik ki, sual adatlı. Bu sual cümləsidir. Sual işarəsi yazılmalıydı. Ələmqulu Koroğlunu səsləyib dedi, deyəsən mənim gücümü görməmsən, ha, bəli. Nöqtə, nida da qoyula bilər, nöqtə də qoyula bilər. Olsa yazıb ki, qoyula bilər, yaxud da qoyulmalıdır. 2-ni götürəcəm. Qalabəyə əsgər çağırıb yüksək səslə tapşırdı. Bura kimsəni buraxma. Bayaq dedim ki, nöqtə dırnağın içərisində olmaz. Ona görə 3-ü də götürə bilmərəm. Vaqifi görən kəndi ona belə bir sual ünvanladı. Baxın, sual ünvanladısa bu sual olacaq. Üstəlik yenə dırnaq var. Dırnaqdan əvvəl yenə qoya bilmərəm. Bizim ölkədə Cəlal Məmmədquluzadə, Nizami Gəncəvi, Hüseyn Cavid və başqaları kimi dahilər yaşamışlar. Baxın, bu nöqtə qoyuram, amma buradakı nöqtə durğu işarəsi olan nöqtə deyil. Ona görə biz 5-i heç vaxt götürə bilməyik. Cəmi burada yəni bir dənə doğru cavab var. Çünki bizdən sayı istəyirdi. 2. Hansı nümunədə çoxaltma dərəcəli sifət var? Baxaq. Xəzangülün ayaqları altına atılmış körpənin rəngi çığırmaqdan gömgöy olmuşdu. Gömgöy olmaq yerdə nə yaradır? Mürəkkəb feil. 2. Yəni B bəndə baxaq. Sən demə güvəndiyim dağın başı büsbütün qarmış. Büsbütün zərfdir. Dükandan, bazardan bomboş qayıdırdı. Feilə aidsə bomboş zərf olacaq. Yenə göydən yerə sakitcə enir, sakit enir. Feilə aiddir, yenə zərfdir burada. Elə qaldı Y bəndi, qıpqırmızı yanaqları ismə aiddir, rahatlıqla Y bəndini götürə bilərik. Cədvəldəki uyğunluğu müəyyən edin. Demək, burada görürsünüz, yanlış. Əvvəlcə bunları biz işarə eləyək ki, bizim üçün rahat olsun, uyğunluğu da rahat seçə bilək. Doğru, yanlış, yanlış, bu da doğru. Tövsiyə, tərbiyə, saniyə, ehtiyatla sözləri düzgün yazılıb, bəli. Düzgün yazılıb. Yığ bitişici samiti 4 variantlı şəkilçi ilə söz arasında işlənə bilmir. Niyə işlənə bilmir? Məsələn, mövqe yazıram. Mövqeyin. Hanı işləndi axı? Demək, bu yanlışdır. Qoruq, boyaq sözlərində 4 variantlı şəkilçi var. Baxın, qorumaqdan qoruq, boyamaqdan boyaq. Bax, burada q'dan əvvələ baxırsınız. Bax, u'dur. U, əgər. Bilir ki, qapalı saitdir, düzdürmü? Demək, burada 4 variantlı şəkilçi işlənib, qapalı sait işləndiyinə görə. A nədir? Açıq saitdir. Demək, 2 variantlı şəkilçi işlənib. Demək, bu səhvdir də. Səhvin qabağına səhv yazdığına görə 3-ü götürəcəm. İşarə əvəziləri sifət kimi əşyanı əlamət və keyfiyyət baxımından izah edir. Xeyr, işarə əvəzinin funksiyası nədir? Əvəz eləmək. Necə izah edə bilər əlamət və keyfiyyət cəhətdən? Özü də sifət kimi də yazıb. Yanlışdır bu da. 3-ü götürəcəm, 4-ü götürəcəm. Bakı şəhəri birləşməsində asılı tərəf nə sualına cavab verir? Bəli, bu doğrudur. Qeyri-müəyyən yiyəlik halda, qeyri-müəyyən yiyəlik halında sualı nədir yəni? 3, 4, 5, A bəndi. Hansı feillər cədvəlin heç bir xanasına yazıla bilməz? Həm əmr, həm xəbər şəklində düşünülə bilir. Feilin 2 müxtəlif şəklində düşünülə bilər. Baxaq. Qopardı sözü necə işlənər? Qopmaqdan, qoparmaq, qopardı. Keçmiş zamanda xəbər şəkli. Qopmaqdan deyirəm ki, nəsə qopardı. Qeyri-qəti gələcək zamanda olsa, idi olsa, bu yenə xəbər şəklindədir də. Bu heç bir xanasına yazıla bilmir axı. Ancaq xəbər şəklində işlənə bilər. 2. Başladım. Başdan, başlamaq. D. Keçmiş zaman, M. Şəxs sonluğu. Demək, bu olar xəbər. Baş, başlamaq, başlatmaq. Başladım. Nə oldu bu?
Demək, əmr şəklində oldu. İki şəkildə düşündüm. Həm əmr, həm xəbər şəklində, iki müxtəlif şəkildə. Hər iki xanasına yazıla bilər ki. Ona görə ikini götürməyəcəksiniz. Bağladınsa, bağdan, bağlamaq, bağladı, sa. Nə olacaq burada? Keçmiş zaman şəkilçisi var axı burada. D. Demək, xəbər şəklindədir. Mən başqa heç bir şəkildə düşünə bilmərəm üçün. Ona görə 3-ü də götürəcəksiniz. Uçursa, baxın. Uçmaqdan uçurmaq. Aha, sağ şər şəkli. Birində yazacaqsınız, şər şəklindədir. Nəsə uçursa, bax. Ta ki, şar uçursa, nə olacaq? Irır. Nə şəkilçisi? İndiki zaman. Sağ nə olacaq? Hissəcik olacaq. Əgər zaman şəkilçisi varsa, xəbər şəklində olmalıdır. Demək, həm xəbər, həm şər şəklində işləndiyinə görə, demək, bu da olacaq nə? Xəbər və şərt. Bu hissəyə yazılacaq, yəni. Ona görə mən 4-ü götürə bilmərəm. Yetirdi, bir cür işlənir. Daha doğrusu, yəni xəbər şəklində işlənir bu da ancaq. Özünü yetirmək. Bu leksik şəklidir bu arada, bilək. Yetirmək mənasını deyək, keçmiş zaman xəbər şəkli. Nəsə ona yetirdi, yəni bəs eləyirdi. İndiki zaman olacaq, bunda yenə xəbərdir. Ona görə biri 3-5-i götürürük. B bəndi. Tərəflərdən biri digərinə asılı olan mürəkkəb cümlədir. Demək, nə istəyir? Tabeli mürəkkəb cümlə. Demək, baxaq. Məsələ belə idi ki, hamı yeni düzəldilmiş qurumlara üzv olmalı idi. Bir də sədr xatırladı ki, bəzi sahibkarlar yeni vergi sistemini bəyənmir. Demək, hər ikisi tabelidir, demək yaza bilərəm. İndi belə yazmalısınız. Görək bu B-də və D-də olan cümlələrə hansılar A, C, Y, F, G-dən hansılar uyğun gəlir? Biz indi ona baxırıq. Altından xətt çəkilən isim adlıq halda deyil və amonimliyə malikdir. Qurumlara verginin sistemi, bəli, ikisi də adlıq halda deyil, amonimliyə malikdir, bəli. Qurum necə işlənir? Bir his mənasında işlənir, bir də cəmiyyət mənasında işlənir. Vergi istedad mənasında işlənir, bir də vergi rüsum mənasında işlənir. Demək, hər ikisinə yaza bilərik. Budaq cümlə baş cümlədə buraxılan üzvün yerində işlənib. Aha, baxaq görək hansına aiddir. Budaq cümlə baş cümlədə buraxılan üzv. Demək, belə idi ki, burada baş budaqdır, burada da baş budaqdır. Aha, sədr xatırladı ki, nəyi xatırladı? Demək, tamamlıq buraxılıb. Mən bunu yaza bilərəm ikinciyə, ikinci cümləyə, yəni D-də olan cümləyə. B-də nəyə görə yaza bilmərəm? Çünki məsələ belə idi ki, belə nədir? Burada əvəzlik qəlibdir. Demək, baş cümlədə əvəzlik qəlbi izah edir. Ona görə biz B-yə yaza bilmərik. Y-yə baxaq. Budaq cümlədə tərkibində 2 leksik şəkilçi olan təsviflənməyən fe'l var. Təsviflənməyən fe'l, məsələn, D-də yoxdur. B-də düzəldilmiş sözü var. Görək burada necədir? Düz, düzəlmək, düzəltmək, düzəldilməkmiş. 3 leksik var axı. Y ümumiyyətlə heç birinə aid olmayacaq. Baş cümlədə işlənən fe'ldə 2 leksik şəkilçi və 1 qrammatik şəkilçi var. Baş cümlədə olan fe'l. B-də ümumiyyətlə fe'l yoxdur. D-də də xatırladıq. Xatırlanmaqdan xatırlatdı. Yoxdur axı burada da 2 leksik şəkilçi. 1 leksik, 1 qrammatikdir. F-də heç birinə getmədi. Budaq cümlədə qrammatik norma pozulmuşdur. Aha, bayaq oxuyanda elə gördüm bunu. Sədr xatırladı ki, bəzi sahibkarlar yeni vergi sistemini bəyənmir. Baxın, bəyənmir kim? Sahibkarlar. Bu müftada cəmdədirsə, sən xəbəri cəmdə yazmalı deyildin. Əlbəttə yazmalıydın. Demək, qrammatik norma pozulub. G-ni də yazacağım. Hara? D olan cümləyə. Demək, 1 D olsa 2 A, C, G olmalıdır. Y bəndini götürürük. Ən uyğun variant budur. B-də isə cəmi bir uyğun oldu. Elə bir cavabımız da yoxdur. Demək, cədvəldəki uyğunsuzluğu müəyyən edin. Düzgün yazılan mürəkkəbatdır. Yanlış yazılan mürəkkəbatdır. Son paleolit dövrü D balaca yazılar. Milli Məclisin sədri düz. Bakı şəhər icra hakimiyyəti düz. Beynəlxalq Qadınlar Günü düz. Humanitar siyasət məsələləri şöbəsi. Bu da düz. Vətənə xidmətə görə orlayan xidmətə balaca yazılmalıydı. Bu səhvdir. Bizdən uyğunsuzluğu istəyirsə, doğrunun altından yanlış götürməlisiniz. Yanlışın altından doğrular. 1, 4, 5 C bənd. Xəstəxananın baş həkimi
Əli doktoru axtarırdı. Biz bu cümləni iki cür təhlil edə bilərik. Necə? Axtarırdı kim? Əli. Kimi axtarır? Doktoru axtarır. Hansı Əli? Xəstəxananın baş həkimi. Belə də təhlil edə bilərəm. Axtarırdı, nə edirdi? Axtarırdı. Kimi? Əli doktoru. Kimi axtarır? Xəstəxananın baş həkimi axtarır. Üçüncü nöqtənin sözcükləşmə. Demək, bizim təhlilimiz belədir. Elə gözümüzün qabağında olsun ki, biz düzgün ayırd eləyə bilək. Cümlə haqqında mütləq doğrudur. Cümlədə çox mənalı isim işlənir. Bəli, mütləq doğrudur. Çünki hər iki cürdə baxsam, onsa baş sözü çox mənalıdır. Kəndin başı, insanın başı. Bu doğrudur. Cümlə mübtəda ilə başlayır. Bu artıq mütləq yanlış deyə bilmərik. Bu çünki ehtimaldır. Təhlildə də görürsünüz. Gözümüzün qabağında da var. Burada diqqət yetirin. Ona görə ana çıxıram. Cümlədə tamamlıq var. Mütləq doğrudur. Bəli. İki cürdə eləsəm yenə tamamlıq olur. Cümlədə təyin var. Artıq bu ehtimaldır. B-ndə çıxdım. Mübtəda söz birləşməsi ilə ifadə olunub. Niyə? Mütləq doğru deyə bilmərik. Yaxı səhvdir. Əli olanda söz birləşməsi olmur. Cümlədə düzəltmə isim yoxdur. Burada düzəltmə isim mütləq yanlışdır. Xəstəxana sözü istənilən halda düzəltmə isimdir. Xəbər sintaktik əlaqədə həm əsas, həm asılı tərəfdir. Nə zaman əsas, asılı tərəf ola bilər? Baxın, xəbər əgər asılı tərəfdirsə, demək burada uzlaşma əlaqəsi var. Mübtəda xəbər varsa, onsa uzlaşma var. Hər ikisində də tamamlıq var, mübtəda var. Rahat deyə bilərəm ki, həm əsas, həm asılı tərəf ola bilər. Demək, bu mütləq doğrudur. Bu düzdür. Burada problem yoxdur. Deyir, cümlədə təyin yoxdur. Bunu mütləq yanlış deyə bilmərik. Axı bu artıq ehtimaldır. Elə qaldı bizdə Y bəndi. Cümlədə zərflik yoxdur. İki cürdə baxsam zərflik yoxdur. Cümlə tamamlıqla başlayır. Bu mütləq yanlışdır. Bəli. İstənilən halda tamamlıqla başlamayacaq. Ya təyinlə başlayır, ya mübtəda ilə başlayır. Bu da mütləq yanlış olduğuna görə biz Y bəndini götürürük. Hansı cümlədə daha çox cümlə üzvü var? Baxaq. Burada gördüklərin kimsəyə danışmayın ha. Danışmayın. Kimə? Kimsəyə. Nəyi? Burada gördüklərini. 3 cümlə üzvü var. Bəzi əşyaları yenidən təmir etmək lazımdır. Lazımdır nədir? Lazımdır. Lazım var, yox, lazım, gərək, bəs, mümkün. Predikativ sözlərdir. Suala cavab vermədən müstəqil şəkildə cümlə üzvü olurlar və ismi xəbər olurlar. Nə lazımdır? Bəzi əşyaları yenidən təmir etmək. Məsdər tərkibidir. Binanın sonuncu blokunda mənim dostum yaşayır. Yaşayır ki, mənim dostum harada? Binanın sonuncu blokunda. Burada düşdü. Bizim tərəflərdə onun kimisi heç yoxdur. Yoxdur, bayaq dedik. Var, yox, lazım, gərək, bəs, mümkün. Predikativ sözdür. Kim yoxdur? Onun kimisi. Harada? Bizim tərəflərdə. Burada da oldu. Neçə oldu? Burada da 3 oldu. Sahibə rast gəldiyim zaman üzümü digər tərəfə döndərərəm. Döndərərəm. Kim? Mən, yoxdur. Nəyi? Üzümü. Hara? Digər tərəfə. Haraya, yaxdır. Nə zaman? Sahibə rast gəldiyim zaman. Neçə oldu? Burada 4 olur. Ən çox hansıdır? Y bəndi. Hansı nümunədə müxtəliflik itkisilərin sayı daha çoxdur? Baxaq. O, əvəzlik, öz əvəzlik, böyük olan bir yerdə mürəkkəb feil, yəni feildir. Qız isim, çəkinmir, feil, bıçaq isim, çıxartmaq, çıxardıb, yenə feildir bu. Gah, bağlayıcı, qaz ayağı, isim, feil, gah yenə bağlayıcı, yol, kənarındakı sifət, sifət, burada da yazaq fərqliləri. İsim, feil, bağlayıcı, isim, feil. 1, 2, 3, 4. Başqa varmı? Başqa varmı burada? Bir də isim. Burada ismi qeyd eləməmişəm. 5 dənə. Bəzən zərf, onlar, əvəzlik, quş, isim, feil, yeni tüklənən zərf, feilə aiddir. Yəni zərfi qeyd eləmişik. Cacə var. Nədir bu? Ədat. Dolaşa balalarını, düşünərdilər, feil. 1, 2, 3, 4, 5. Burada da 5'dir. Buna eynidirsə çıxacaq təbii ki. Elə bil modal söz, təbiət isim, feil, zərf, dadə bağlayıcı, sifət, kimi qoşma,
1, 2, 3, 4, 5, 6, 7. 7. Başqa yoxdur. 7 fərqli nitq hissəsi var. Aha. Çiçək açmış. İsim, feil, isim, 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 feil, isim, ətirli sifət, səhər isim, hava isim, bürümüşdü feil. Neçə fərqlidir? Burada 3 dənədir cəmi. 2. Say, isim, isim, feil, yaxud bağlayıcı, güləndə feil, dərhal zərf, ürək isim, feil, sifəti isim, od isim, feil. 1, 2, 3, 4, 5. Burada 5'dir. 7 C bəndi. Ən çox 7 dənədir. Cəmaatın çoxu kürək götürüb damların qarını kürüyürdü. Aha. Deyir, məzmunca cəmliyə malik olan isim cəm şəkilçisi qəbul edə bilmir. Bu toplu isimdən söhbət gedir. Bu da cəmaatdır. Cəmaat da heç vaxt cəm şəkilçisi qəbul edə bilməz. Demək, bu doğrudur. Altından xətt çəkilən sözlər amonimliyə malikdir. Bu da doğrudur. Kürə bilirik, bir insanın kürəyi, bir də qazmaq üçün. Damlar evin damı olar, bir də dammaq feili olanda amonimdir. Tünd qara hərflərlə verilən söz saydır, ədatlı amonimdir. Bəli, burada say funksiyasında işlənir. Bəli, çox ədat kimi işlənə bilər. Ədatlı amonimdir. Bəli, doğru fikirdir. Üzərində rəqəm qoyulan söz isimlə amonimdir. Kürüyürdü. Məsələn, balıq kürüsü deyərəm, isimlə amonim olar da, yəni bu doğrudur. Cümlədəki sözlərdən yalnız ikisi yazıldığından fərqli tələffüz olunur. Bu hansı bir kürək sözüdür. Bir də götürüb bıdıgıcı qaydası. Özündən sonra samit gəlib p ilə deyəcəksiniz. Demək, bu da doğrudur. Altından xətt çəkilən sözlər müstəqil şəkildə cümlə üzvüdür. Baxaq, cəmaatın çoxu kürək götürüb damların qarını kürüyürdü. Kürüyürdü. Nəyi? Damların qarını. Baxın, hamısı bir yerdə götürəcək. Ümumiyyətlə, bu nəyə görə yəlik hallı söz ayrı götürülməlidir? Bu üçüncü növ təyinli söz birləşməsidir axı. Bir yerdədir həmişə. Üçüncü növ təyinli söz birləşməsi bir yerdə olacaq. Bir dənə istisnamız var. Məsələn, bizim ev deyərəm də. Bu tipli üçüncü növ təyinli söz birləşmələri tətil zamanı ayrılır. Cəmaatın çoxu kürək götürüb. Baxın, kürək götürərək. Araqdan əvəz edə bildim. Feili bağlama. Bu da nə olacaq? Feili bağlama tərkibi. Necə? Kürək götürərək. Zərfiyyə qolunda çıxış edir. Demək, bu yanlışdır. Yanlışın altından yanlışı, doğrunun altından doğruları götürəcəksiniz. 1, 2, 3, 6. Haradadır? D bəndi. Hansı söz daha çox sual işarəsinin yerinə yazıla bilər? Biz indi burada variantlarla işləməliyik. Birinci başlayıram A bəndindən, yəni bağlayıcısından. Yəni bağlayıcısı mürəkkəb cümlədə bağlayıcı vasitə ola bilər, təbii ki. Bitmiş fikri ifadə edə bilər, səhvdir. Yer aldığı cümlənin sonunda durğu işarəsini təsir edə bilər. Xeyr, təsir edə bilmir. Yəni ədatı təsir edə bilərdi, amma yəni təkcə yazsaydı ola bilərdi. Cavab kimi götürərdik. Yer aldığı cümlədə həmcins üzvləri bağlamayacağını dəqiqliyi ilə demək olar. Bəli, həmcins üzvləri bağlamır ümumiyyətlə, yəni. A-nı burada yazdım. Həm əsas, həm köməkçi nitq hissəsi çıxış edən amonim, xeyr. Yəni, ədət olur, bağlayıcı olur. Ancaq köməkçi nitq hissələri özləri arasında amonim ola bilər. Ona görə yaza bilməzsiniz. Demək, burada A-nı qeyd elədik. İndi başqa rəng eləyək ki, bizim gözümüzdən qaçmasın. Daha görək hansına uyğun olacaq. Demək, mürəkkəb cümlədə bağlayıcı vasitə ola bilir, səhvdir. Bitmiş fikri ifadə edə bilir, səhvdir. Yer aldığı cümlənin sonundakı durğu işarəsini təsir edə bilir, səhvdir, heç bir təsir yoxdur. Yer aldığı cümlədə həmcins üzvləri bağlamayacağını dəqiqliklə demək olar. Bəli, bağlamır çünki. Bu doğrudur. Həm əsas, həm köməkçi nitq yox, amonim deyil. Sonra başqa rəng eləyək. Mürəkkəb cümlədə bağlayıcı vasitə ola bilir. Səhvdir. Bitmiş fikri ifadə edə bilir. Edə bilər. Necə ifadə edə bilər? Biz bilirik axı, söz cümlələr var. Söz cümlələr ədatlarla ifadə olunur. Elə təsdiq və inkar ədatlarla ifadə olunur. Ona görə C-ni bura yaza bilərəm. Daha sonra yer aldığı cümlənin sonunda durğu işarəsini təsir edə bilər. Elə bir şey yoxdur. Səhvdir. Yer aldığı cümlədə həmcins üzvləri bağlamır. Bəli. C-ni burada yazdım. Həm əsas, həm köməkçi nitq amonim yoxdur. Amonim deyil axı. Ona görə biz götürməyəcəyik. Demək, sanki.
Mürəkkəb cümlədə bağlayıcı vasitə ola bilər. Səhvdir, bağlayıcı vasitə deyil. Bitmiş fikri ifadə edə bilər. Yəni söz cümlə kimi işlənə bilər. Biz modal sözlər deyirik axı. Söz cümlə kimi iştirak edə bilər. Bəzi modal sözlər sanki də onun içində götürə bilərik. D olacaq. Bura yazırıq. Yer aldığı cümlənin sonundakı durğu işarəsini təsir edə bilir. Səhvdir. Yer aldığı cümlədə həmcins üzvləri bağlamayacağını dəqiqliklə demək olar. Düzdür. Həm əsas, həm də köməkçi nitq səs kimi çıxış edən amonim sözdür. Sanki yox. Amonimliyi yoxdur. Keçirəm kimə? Bunu da yaşıl rəngdə eləyək. Kim? Demək, mürəkkəb cümlədə bağlayıcı vasitə ola bilər. Bəli. Bağlayıcı vasitə ola bilər necə? Sual funksiyasını itirmiş sual əvəzi, yəni bağlayıcı söz kimi iştirak edə bilər. Yeni yaza bilərəm 1-ə. Bitmiş fikri ifadə edə bilər. Səhvdir. Aldığı cümlənin sonunda durğu işarəsinə təsir edə bilər. Bəli, kim sual əvəzi daxil sual cümləsi yaradacaq. Yarada bilər, yəni ki. Yer aldığı cümlədə həmcins üzvlərə bağlamayacağını dəqiq demək olar. Bəli. Həm əsas, həm köməkçi nitq səsi kimi çıxış edən amonim sözdür. Xeyr, bunun kim deyə bizim köməkçi nitq səsimiz yoxdur. Demək, ən çox biz hansını gördük? Aha, ən çox hansını gördük? Y bəndi. Kimi gördük? 3 dənədir. Y-dən 3 dənədir. D-dən 2 dənədir. C-dən də 2 dənədir. A-dan da 2 dənədir. Aha. B-dən bir dənə oldu. Düzdürmü? B-ni biz ara yazdıq. Hə, B-dən bir dənə oldu. Hansı sxemlər düzgündür? Baxaq. 3 nöqtə dırnaq işarəsinin içində yazıla bilər. Bu doğrudur. 2-yə baxıram. 2-də yəni burada sual işarəsi var da, nöqtəyə nə ehtiyac var? 2 olmaz. 3 doğrudur, 3 ola bilər. Bəli, dialoqdur. Görürsüz, dialoqa başlayır. Yəni ki, bu formada görə bilərsiniz. Sonra 4 də doğrudur. Belə də ola bilər. Görürsüz, nöqtə qoyub təzə vasitəsini, kiminsə sözünü götürüb yaza bilər. Problem yoxdur. 5-də götürüb tire qoyub, sonra götürüb yenə dırnaqda yazıb. Yəni burada ya dırnaq işarəsi qoymalıdır, ya da tire qoymalıdır. Yəni ikisini birdən qoya bilməz. Axı 5 ona görə səhvdir. 1, 3, 4. Y bəndi. Aha, Y bəndi. Keçdim. Demək, uşaqlar, 13-cü sualda cavab yoxdur. Səbəb nədir? Çünki bu test bankı yazılan vaxtı bu HT hərf birləşməsini görürsünüz də. Əvvəl istisnalarımız vardı ki, məsələn, ehtiyatla sözünə HT HD-ya keçmirdi. Düzdürmü? Amma 2025-ci ilin sentyabr ayında artıq dərsliklərdə dəyişiklik oldu və bu istisnada ləğv olundu. Ona görə burada ümumiyyətlə cavab çıxmayacaq. Yəni heç bir cavab yoxdur. Elə sizin üçün yazın, bunları da bilin ki, bunların tələffüzü necədir. Artistik. Ehtiyatla. Baxın, belə olmalıdır tələffüz. İndi burada cavab çıxmamasının səbəbini də izah elədim. Sadəcə biz bu cavablara da baxaq ki, sizdən nəsə sual işarəsi qalmasın, amma 13-cü suala cavab yoxdur. Tünd qara hərflərlə fərqləndirilən samit yazıldığı kimi tələffüz olunur. Baxın, bu ortaq cəhətə yazıb, ortaq cəhət deyil. Yazıldığı kimi tələffüz edilmir. D-yə keçdi, məsələn, ehtiyatla. Artistlikdə ümumiyyətlə keçmədi. Görürsünüz, ortaq cəhət deyil. Sözün tələffüzündə səs düşmə hadisəsi səs düşmə hadisəsi yaşanır. Səs düşmə hansında olur? Artistlik sözündə olur. Ehtiyatla səs artımı olur. Bu ortaq deyil. Sözdə deyir 9 səs və 9 hərf var. Artistlikdə 8-dir. Ehtiyatla demək 10 səsdir. Burada 8 səsdir. Bu da fərqli cəhətdən heç birinə deyil. Sözün yazılışı ilə tələffüz arasında 3 fərqli məqam var. Demək, artistlik sözündə 3 fərqli məqamdır. Ehtiyatla sözündə də 3 fərqli məqamdır. Yəni bu da oxşardır. Yəni ona görə cavab çıxmadı gördüyünüz kimi. Şəxsə görə növləri eyni olan cümlələr üçün demək ortaq cəhət istəyir bizdən. Qocanın problemlərinə burada baxılmayacaq. Şəxsiz. Kəndin bir çox yerində turistlərlə qarşılaşırsan. Yəni tipik hər yerdə qarşımıza çıxan cümlədir. Yəni ki, təkcə mən qarşılaşmıram ki, kim çıxsa şəhərə onunla qarşılaşacaq. Demək, bu nə oldu ümumi? Dostlar gündə tanınar, kim dost? Mübtəda var. Nə olsun atalar sözüdür, bu olacaq müəyyən. Əsas olaraq mübtədası var.
Alimin dediklərindən dünən xoşum gəlmədi, xoşum gəlmədi. Frazoloji birləşmə demək şəxssiz olacaq. Mübtəda yoxdur, təsəvvür də edə bilmədim. Demək, burada ortaq cümlə hansıdır? Şəxssiz. Şəxsə aid seçəcəm. Cümlədəki hərəkət hamıya aid edilir. Səhvdir. Bu ümumi cümləyə aiddir. Cümlədə yer zərfliyi var. İkinci cümlədə yer zərfliyi yoxdur. Axı dünən nə zaman? Zaman zərfliyi var. Ortaq deyil. Xəbəri frazoloji birləşmə ilə ifadə olunub. Yalnız bu xoşum gəlmədiyə aid baxılmayacaq frazoloji birləşmə deyil. Cümlədə mübtəda yoxdur. Bəli, təsəvvür edilmir. Bəli. Cümlənin xüsusi və ya ümumi isimlə başlayan dəqiq demək olmur. Qoca sifətdir, alim isimdir. Yəni necə deyə bilərəm bunu? Heç xüsusi və ümumi isim kimi. Necə demək olar? Ortaq kimi götürə bilməliyik axı. Sifətdir o. 15. Cümlənin məqsəd və intonasiyaya görə növləri əsasında uyğunluğu müəyyən edin. Baxaq. Şəxssiz cümlə şəklində ola bilir. Bu deyir, yalnız birinə aid olsun. Yalnız ikisinə, bir də hamısına. Şəxssiz cümlə şəklində ola bilər. Şəxssiz cümlə şəklində ola bilər. Hamısını da deyə bilərəm. Yəni sual, nəqli, əmr, hamısını qoya bilərəm. Məsələn, belə bunu götürək. Deyir ki, qocanın problemlərinə baxılmayacaq. Götürərəm, nöqtə qoyaram, nəqli cümlə. Sual qoyaram, sual cümləsi. Nə bilim, nida qoyaram, deyərəm ki, qocanın problemlərinə baxılsın. Nida qoyaram, nida cümləsi, bir dənə nöqtə qoyaram, əmr cümləsi olar. Demək, bu hamısına aiddir. A-nı yazıram bura. Xəbəri heç vaxt hökm bildirmir. Yəni, bu nə deməkdir? İsmi xəbər ola bilmir. İsmi xəbər ola bilməyən bir dənəsi var, o da əmr cümləsidir. Əmr cümləsi əmr şəklində olmalıdır çünki. Birinə aiddir. B-ni yazaram 1-ə. C-də nə istəyir? Sonunda çox nöqtə işarəsi qoyula bilər. Bu qoyula bilər. Nəqlidə də qoyular, əmrdə də qoyular. İkisinə aid. İstənilən halda əmr cümləsinə çevirmək olur. İstənilən halda əmr cümləsinə çevirmək olur. Heç birinə aid deyil bu. Səhv fikirdir ümumiyyətlə, heç birinə aid edə bilmərik. Daxilində nida işarəsi istifadə edilir və daxilində deyir. Baxın, sonunda demir. Daxilində və istənilən cümlə yazaram da, onun heç bir fərqi yoxdur. Nida işarəsidir, istənilən cümlədə yazaram. Sual cümləsi nida işarəsindən istifadə edə bilərəm. Nəqli cümlədir, əvvəldə yazaram, nida işarəsindən istifadə edə bilərəm. Yəni, bu hamısına aid olan fikirdir. Hamısı haradaydı? Demək, burada. 1B, 2C, 3A, cavab olacaq C bəndi. Davamını hissə-hissə paylaşacağım sizin üçün. Şərh bölməsində fikirlərinizi yazmağı unutmayın. Nəsə sualınız varsa da qeyd edə bilərsiniz.